Salam değerli izleyiciler. Dünya Çempionatının en çok gözlenilen ve en maraqlı karşılaşmalarından biri baş tuttu deyirdim. Bütün dünyanın diqqəti bu oyuna köklənmişdi. Düzdür, dünyanın en güclü milli komandaları değildi. Ancaq siyasi baxımdan uzun müddətdir ki, bu ölkələrin çəkişməsi məhz futbol arenasına da təsir etməmiş deyildi. İran milli komandası Amerika milli komandası ilə qarşı-qarşıya gəldi. Burada Amerika milli komandası qalib gəlsə növbəti tərəfə, növbəti mərhələyə, yəni 8-də 1 final mərhələsinə yüksələn tərəf olacaqdı. İran isə heç-heç etsə və ya qələbə qazansa uğuru qazanmış olacaqdı. İranın 3 xalı vardı, Amerikanın isə 2 xalı. Qrup lideri isə həmin qrupda, yəni bir qrupunda İngiltərə idi. Bugün Wales-i 3-0 hesabı ilə məğlub etməklə yenidən liderliyini əlində saxladı və qrup lideri kimi növbəti mərhələyə yüksəldi. Qrup ikincisi kimi mübarizə aparan İran və qrup üçüncüsü kimi mübarizə aparan ABŞ bugün qarşı-qarşıya gəldi və bu qarşılaşma Amerikanın qələbəsi ilə başa çatdı. Amerika 1-0 hesabı ilə İranı məğlub edərək ondan ikinci pilləni uğurladı və dünya çempionatının növbəti mərhələsinə, 8-də 1 final mərhələsinə yüksəldi. İran isə çamadanlarını yığıb Qətərdən ayrıla bilər. Dəyərli dostlar, artıq bir neçə komandanın adına aydınlıq gəlib ki, 8-də 1 final mərhələsinə həmin komandalar artıq yüksəlib. Bunlardan biri Portuqaliya, Braziliya artıq ikinci turdan sonra növbəti mərhələyə yüksəlmələrini təmin etmişdilər. Bundan əlavə A qrupunda və B qrupunda A qrupunda Niderland, Senegal, B qrupunda isə qeyd etdiyim kimi İngiltərə və ABŞ milli komandaları artıq növbəti mərhələdədir. Sabah və növbəti günlərdə digər qruplardan 8-də 1 final mərhələsinə yüksələn klubların adları da məlum olacaq və sizləri nəzərinizə çatdıracaq. Sizlər isə dəstək üçün videonu like edin. Kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutun ki, Azərbaycan və dünya futbolunda baş verən ən maraqlı və ən son hadisələri məhz yalnız biz sizin nəzərinizə çatdıracaq. Təşəkkür edirəm izlədiyiniz üçün.